Salam əziz şagirdlər, hər birinizi xoş gördük. 12 oktyabr 2025-ci il tarixində Kasp-in keçirdiyi sınaq imtahanından ingilis dili suallarına baxaq 9-cu siniflər üzrə. Short tekstdən başlayaq. 5-ci sualda doğru cavab C variantı olacaqdır. 6-da B variantı. 7-də C. Keçək qrammatika suallarına. Qeyd edim ki, vaxt baxımından readingin sualları hələ ki yoxdur. Bir də sualların sadəcə doğru formalarını deyirəm, izahları vermirəm. Gələn dəfədən ehtiyac olsa şərhə qeyd edin, mütləq ki, nəzərə almağa çalışacağım. 13-cü sualda doğru cavab Y variantı, sadə isimlər bizdən soruşur. 14-cü sualda A variantı, 15-də B variantı. Qaranlıq qalan sualları şərhə yazarsınız, izahını da orada yazaram. 16-cı sualda D variantı, 17-ci sualda Y variantı, 18-də C, 19-da C variantı, 20-də C variantı, 21 C, 22 B variantı, 23'də olacaq C variantı, 24'də olacaq, deməli, mürəkkəbi soruşur, Y variantı. 25'də baxaq, only few olmaz, only a few olardı. Deməli, only a few varsa, bensiz cəmdə olardı. A little sayılmayan, bottle sayılan, bu da olmaz. A little progress doğru, a few pieces doğru. Cavab 2 və 3, 25-də. Belə əziz şagirdlər, ümid edirəm ki, faydalı oldu. Hər birinizə uğurlar olsun. Vaxt baxımından izahları verə bilmədim, readingi deyə bilmədim. Ehtiyac olsa şərhə yazın, izahlarını verməyə çalışacağım. Hər birinizə uğurlar olsun. Növbəti videolarda görüşənə qədər.